İndi o varlılar görsən uşaqlarını bırakmadı. Heç bir varlığın yaralısı olmadı, ya şehit olmadı. Hamısı kasıblar. Bu torpaq da kasıblar da. Da. Evet, aynen bizim. Bəri vətən bizim da. Varlıya ne varsa valla pulu, o pulu var çıkıp olacak başka ülkede. Sarı gidik. Ayrıca biz öz torpağımızı özümüz korumalıyıq. Sağollaşdıq dedim, haqqınızı halallayın, gedirəm. Onlar inşallah sağ qaydaram, olmaz şəhid olaraq gələrəm, amma ağlamayın. Bax, ayın neçəsi xəbər tutdunuz ki, oğlunuz əsgər gelir? Ayın 28-ci günü yoldaşın yaşıydı, elə həmən gün məlumat gəldi ki, bu yola düşməlidir. İndi necə qarşılandı bu xəbər, yəni necə reaksiya verdiniz? İndi alət da. Demədim, ay oğul hara gelirsən, sənin də balaca bir oğlanma. Bu da mahallədir, bu da gedilməlidir. Bizim öz torpaqlarımızı özümüz qorumalıyıq da, biz kimsə, bizə torpaq qorumayacaq. Düz deyirsiniz, düz deyirsiniz. Nəvənizin neçə yaşı var? Yaş yarımı. Yaş yarımlıqda. Bax, oğlunuz gələndə sizə nə söz oldu, nə deyib getdi? Dedi, evladım gözlə də. Evlad da şirin olan şeydir. Atam dedi ki, narahat olma, ged. İnşallah sağ salamat qayıdıb gələrsən. Demədim, ay oğul, niyə gedirsən? Yetərincə əsgərimiz var, getmə. Yox, yox, mən onu demərəm axı. O şeyə qarışmadı. Çünki mən sizin Qarabağda döyüşmüşəm. Mən istəmərəm ki, kimsə qabanda başı şay qalsın. Oğlunuzun döyüşdə olanda, yəni rahat əlaqə saxlayır, xəbər tuta bilirdinizmi müntəzəm? Bizə ara bir danışırdı, daha zəng edib danışırdı, bir kəlmə danışırdı. Yalanlandığını gizlətdi, yoxsa dedi? Yoxdur, mənə olsa deyən idi. Nə vaxt xəbər tutdunuz ki, yaralanıb? Elə həmən günə, yaralanan günə. Necə hisslər keçirdiniz, bax yaralanıb? Mən indi valideyn ilk dər bizə adam nətər olur. Özüm yaralanıb görmüşəm. Siz də yaralı olmuşsunuz? Bəli, mənim ki, qılsam ismini də yaralanmışam. Necə olmuş, sizə necə olmuşdur? Məndə tank olubdu, tank sürüdüm. Tankist olubdu? Bəli. İki qılsam ikisindən də yaralandım. İndi birində dəmirdi. Bir 5 santda gödəydi. Və bu çətinliklər görə-görə yenə də oğlunuza dediniz ki, gelin. Bəli. Uşaq, şükür Allah'a ki, həkimlər yaxşı baxıbdı. Prezidentimiz də yaxşı əmrlər verirdi həkimlərə. Yenə də lazım olsa döyüş bölgəsinə də yenə qayıdır, lazım olsa özüm də qayıdaram. Torpaq bizim danaraq, döyüşməliyik. Bəxin, təkrar qayıtmağına etirazınız yoxdur. Xeyr. Ədil Ömür Ələm, İlqaroğlu, mənim sinifimdə olubdu. Bizim olanın sinif rəhbəri olmuşam. Çox gözəl uşaq idi, insanlı, tərbiyəli, vətənpərvər bir oğlan idi. Həmişə də öz vətənpərvərliyini məktəbdə də göstərirdi. Müharibə, deməli, Mirələm 2016-cı ildə... 2017. Müharibənin adı neydi? 2017, apreldə işləyirdi. Aprel döyüşlərində də iştirak eləmişdi. O, deməli, aprel döyüşlərindən qayıtdan sonra da, deməli, 2-ci Qarabağ müharibəsi başlayanda, könüllü olaq 2-ci Qarabağ müharibəsi, ayın 29-unda cəbhəyə yollandı. Evdən xəbərsiz cəbhəyə yollandı və həmin cəbhədən həmişə onun səs sorağını alırdı. Elə bir ikinci günü eşitdi ki, Mirələm artıq Ağdamdadır, Qarabağda müharibəyə könüllü olaraq gedir. Mirələm öz dostları arasında hörmət qazanmışdı, öz döyüş şöhrəti qazanmışdı. Biz onunla fəxr edirdik və indi 20 gündən artıq cəbhə bölgəsində olmasına baxmayaraq, bu cəbhə bölgəsində qəlpə yarası aldı. Və deməli, xəstəxanalarda yaxşı həkimlərimizin deməli, sayəsində sağalıb, hal-hazırda deməli, evdədir. İki gündən sonra cəbhəyə geri dönəcəkdir. Deməli, beləsi uşaqlarla bizim hal-hazırda kəndimizdən 50-yə qədər uşaq cəbhə bölgəsində fəxrlə vuruşur. Bir şəhidimiz də var. Biz bu Mirələm kimi oğullarımızdan fəxr edirik. Mirələmin birisi oğlu da cəbhədədir. Hal-hazırda o da, deməli, bu ailənin 200 hal-hazırda cəbhə bölgəsində vuruşur. Deməli, bunların müharibə başlarında bu ailəni saxlamaq mümkün deyilir. Çünki Mirələmin atası da, deməli, 1-ci Qarabağ veteranıdır, 2-ci qrup əlildir. Deməli, biz onun sayəsində, deməli, o Qarabağdan gələndə danışdığı həmin qəhrəbanlıq epizodları onların vətənpərvər bölməsində böyük rolu vardır.